Salam, hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, əla bir həyət evini təqdim edəcəm. Dəyərli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, ev şəxsi tikilidir, çox yüksə səviyyədə tikilib, təmir olunub. 2.5 doğa torpaq sahəsindədir, Masazır qəsəbəsində çox əla bir ərazidən birindədir. Gördüyünüz kimi, evin həyətində müxtəlif növ meyvə ağacları əkilib, yəni hamısı da bər verən meyvə ağaclarıdır. Qeyd etmək istəyirəm ki, dəyərlə üzəcəyimiz evin tikincisi çox e, yəni keyfiyyətlə aparılıb. Hardasa bir 7-8 ildir tikilib, təmir olunmuş bir evdir. Deməli, burada həyətdə bax bu hissədə 5 tonluq su çənidir. Burada su gidrofonudur. Gördüyünüz kimi həyətində ağaclardır. Yəni sizə daha yaxından göstərərəm. Bax bu formada həyətyan sayısı var. Çox gözəl, xudmani, əla bir həyət evidir. Dəyərlə üzəcəyimiz evin həm birinci və ikinci mərtəbəsində terraslar var. Yəni sizə videonun gedişatında bütün, yəni evin məlumatlarını, detallarını daha yaxından göstərəcəm. Deməli burdan evin yan hissəsindən keçib sizə evin manqal hissəsini göstərəcəm. Baxın, burada manqal nidir, orada yay mətbəxidir, kombisinə qədər. Yəni bütün hər bir şey hazır vəziyyətdədir. Dəyərliz dəyərlərimiz, ev o qədər gözəl, yəni əla bir evdir ki, həqiqətən, yəni mən bu videonu çəkəndə də Bilmirəm mən hansı hissədən başlayıb sizə göstərim. Evin səliqəsi çox yüksək səviyyədədir. Bax bu formada belə bir, bir gözəl xarici görünüşü var. Daxil olub evin içini sizlərə tanış edəcəm. Dəyərli izləyicilərimiz, bildirim ki, ev yəni gir yaşadı. Yəni heç bir artıq xələ, e, xərc tələb etmir. Gördüyünüz kimi birinci mərtəbədə belə bir qonaq otaqdır. Bu formada ən çox səliqəlidir, gözəl bir qonaq otağı var. Bildirim ki evin 2.5 sot torpaq sahəsi var. 2.5 sot torpaq sahəsində tikilib inşa olunmuş bir evdir. Stes batarekaların görürsüz. Yəni tam hazır şəkildədir. İnternet xəttinə qədər, yəni kamera sisteminə qədər quraşdırılmış. Əlla, yəni birbaşa olaraq əşyalarınızı yığıb hazır gil yaşa biləcək evdir. Deməli, baxın burada bir-bir mətbəx mebeli quraşdırılıb. Gördüyünüz kimi mətbəx mebeli də evin içində qalacaq. Bu formada geniş bir mətbəxi var. Burdan mətbəxdən arxa tərəfə çıxışıdır. Dəyərli izləyicilərim, bilirim ki, evin qiyməti əla bir qiymətdir. Videonun daxilində qiymət barəsində sizlərə məlumat verəcəm. Deməli, burada birinci mərtəbədə baxın belə bir hamam otağıdır. Duş kabinasına qədər qorulub, tam hazır şəkildədir. Əlavə edirəm ki, bütün kommunallar daimidir. Qaz, su, işıq, məcburiciliyi sistemi Deməli, burada baxın belə bir kladovkasıdır. <laughs> Qalxıb evin ikinci mərtəbəsini sizlərə göstərəcəm. Dəyərləyəcəyimiz, Dəliz bildirim ki, pilləkanları ən yəni, çox gözəl materiallardan, yəni düzəlib. İkinci mərtəbəyə qalxırıq. İkinci mərtəbədə baxın belə bir ə, oturma, yəni hissə düzəldilib. Burda belə bir, bir yataq otağı var. Gördüyünüz kimi. Dəyərləndirəcəyimiz, Dəliz bildirim ki, evin bütün sənədləri qaydasındadır. Yəni kupçalığı, ipotekası hazır olan şəxslər, yəni bu evi ipotekayla əldə edə bilər. Təkrar qeyd edirəm ki, ipotekası hazır olan şəxslər. Bütün otaqlarda istikipotekaları var. Bax burda belə bir, bir yataq otağıdır. Qiyməti 120.000 manata satışa çıxarılıb. Yəni 120.000 manata satışa çıxarılıb. Real alıcılarla razılaşmaq mümkündür. Baxın burda belə bir növbəti otağıdır. Ümumilikdə 4 otaqdan ibarətdir və burda ikinci mərtəbədə olan balkonu sizlərə göstərəcəm. Qeyd etdim ki, yaxınlığında marşrut dayanacağı bir sıra şəraitlə mövcuddur. Baxın burda da belə bir terrası var dedi 200 m bax belə bir həyət yanı sayəsidir. Dəyərli izləyicilərim, təkrar olaraq qeyd edirəm ki, ev həqiqətən çox gözəl, əla bir həyət evidir. Özünə şəxsi tikili, yəni şəxsi yaşanma məqsədi üçün istifadə etməyə əla bir həyət evi axtarırsa, bu evi mütləq izləyin, bu evə gəlib yaxından baxın. Çünki evin sahibi evi inşa edən zaman heç bir tikinti materialına ikonomiya eləmir. Yəni hamısı yüksək səviyyədədir. Evin təmiri, yəni uzun müddətlik ol olmasına baxmayaraq, yəni təmir yeni kimi qalır. Yəni yeni vəziyyətindədir. Qiymətini təkrar qeyd edirəm ki, qiyməti 120 min manatdır və real alazlarla da qiymətdə endirim olacaq. İzədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.